Milli qəhrəman Yuri Kovalyov adına 229 nömrəli tam orta məktəbdə əslən dağ yahudisi olan milli qəhrəman Albert Agaronova həsr olunmuş tədbir keçirildi. Tədbirdə veteran tankçılar birliyinin üzvləri, məktəbin müəllim və şagird heyəti ilə yanaşı valideynlər də iştirak etdilər. Çıxış edənlər tədbirin təşkil olmasının əhəmiyyətindən və Albert Agaronovun Azərbaycan uğrunda canından keçməsinin böyük vətənpərvərlik nümunəsi olduğundan bəhs etdilər. Uşaqlar, həmişə belə vətənpərvər olun. Çox sağ olun. Veteran tankçılar İctimai Birliyinin sədri Həci Əzimov həm Albertin, həm də məktəbin adını daşıdığı Yuri Kovalyovun başqa millətlərdən olmasına baxmayaraq vətənlərinin bir olduğunu və Azərbaycan uğrunda şəhid olmaqlarının böyük məna ifadə etdiyini vurğuladı. Məktəbin hərbi rəhbəri, vətən müharibəsi iştirakçısı Qazi Qədir Daşdəmirov isə Albert Agaronovun hər bir azərbaycanlı üçün, o cümlədən məktəbin şagirdləri üçün əsil nümunə olduğunu qeyd etdi. İkisi də Azərbaycanda yaşayan qeyri millətlərdəndir, amma həmin Yuri Kovalyov Rus millətindəndir, Albert Agaronov Yahudi millətindəndir. Bu qəhrəmanlardan sonra bu ikinci Qarabağ müharibəsində də başqa millətlərdə öz qəhrəmanlığını göstəriblər. Neçə-neçə başqa millətdə Yahudi, Rəzgi, Avar, Talış, Kürt, onlar da Azərbaycanın orden və medalları ilə tərtif olunubdur. 44 günlük vətən müharibəsində iştirak edən istər tankçılarımız olsun, istər digər texnika sürücülərimiz olsun, həmişə bizə təbliğat aparılanda göstərilirdi nümunə olaraq Albert Agaronov kimi, Yuri Kovalyov kimi milli qəhrəmanlarımız nümunə olaraq göstərildi. Biz onların sayəsində belə deyək formalaşmışıq. Albert Agaronov belə deyim, bizə nəyi sübut etdi? Bizə sübut etdi ki, vətənpərvərlik milliyyətindən, dinindən, irqindən aslı olmayaraq hər bir insanda mövcud olur və mən onun verdiyi müsahibəni həmişə izləyəndə gözlərim dolurdu. Torpağında böyüdüyümüz və suyunu istəyimiz vətənə hər birimiz borçluyuq. Tədbir hərbi vətənpərvər ruhlu mahnılar və şagirdlərin müxtəlif kompozisiyaları ilə davam etdi. Qeyd edək ki, Albert Agaronov 1992-ci il mayın 8-də Şuşa uğrunda gedən döyüşlərdə şəhid olub. Ona ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib.